Hər vaxtınız xeyir Sport Info TV izləyiciləri, hər birinizi salamlayıram. Gecənin bu vədəsində bütün Azərbaycan futbol sevərlərini, Qarabağ sevərləri təbrik edirəm. Qarabağ Azərbaycan futbol tarixində bir ilki yaşatdı Azərbaycan xalqına. Bir tarixi uğura imzasını atdı növbəti dəfə Azərbaycan futbolunda. Belə ki, Avropa Ligasının 8-də 1 final mərhələsində vəsiqə qazanmaqla hər birimizi sevindirdi. Avropa Ligasının playoff mərhələsi çərçivəsində revanş maçında Bakıda Portuqaliyanın Braga kollektivi ilə üz-üzə gəldi. Yekunda Uduzsa da əlavə vaxtda vurduğu yəni qolla, xüsusilə Nəriman Axundzadənin, hansı ki son bir həftə ərzində çoxlu tənqid hədəfinə tuş gələn gənc hücumçu, hansı ki o qapçı ilə üzbəyüz təkbətək qalan epizodu dəyərləndirə bilməmişdi. Bu maçda elə bir qola imza atdı ki, Qarabağın 8-də 1 final mərhələsini gətirdi. Maç barəsində çox şey danışmaq olar. Maçdan öncəki təhlilimizdə də, bugün CBC Sportda da maçdan öncə maç önü təhlilində də müəyyən fikirlər səsləndirmişdik. Oyunun gedişatında da gördük ki, Qarabağ müdafiə olunduğu təqdirdə, müdafiə olunmağı seçdikdə, topu rəqibə verərək müdafiə olunmağı seçdikdə, yəni oyun sistemi tamamilə pozulur. Yəni Qarabağın özünə xas oyun planı var. 3-cü zonada topa sahib olub, daha çox toplu oyuna iştirakda üstünlük verməklə öz fərqini həmişə ortaya qoyub. Təbii ki, hakimin qırmızı vərəqəsi ilə bağlı mənə də suallar ünvanlanır. Orada Elvin Cəfər Quliyevə ilk epizodda qırmızı vərəqə verməməli idi. Yəni daha doğrusu sarı vərəqə verməməli idi. Mənim fikrimcə orada sarı vərəqə yox idi, amma ikinci epizodda rəqibin ayağına doğru basırdı. Yəni o sarı vərəqəli epizod idi. Amma ilk pozuntusunda, yəni orada sarı vərəqəli bir şey yox idi. Yəni bütün bunlara baxmayaraq hakimi də Qarabağ yendi. İlk növbədə onu demək istəyirik. Bu oyunun taktiki, texniki analizi ilə bağlı heç bir şey danışmaq istəmirəm. Çünki bundan əvvəlki maç önündə təhlillərimizdə də səsləndirdiyimiz bütün fikirlər eyniliklə üst-üstə düşür. Oyunda da bunun şahidi olduq. Braga tam fərqli formada oyuna motivasiya olmuşdu. Oyunçu dəyişiklikləri fonunda istədikləri nəticəni də aldılar. Biz say azlığı baxımından da Qarabağdan istifadə etdilər. Əsas ortada bir gerçəklik var. Qarabağ tarix yazdı. Azərbaycan futbol adına ilklərin son dönəmlərdə reallaşdıran Qarabağ Ağdam klubu böyük bir nailiyyətə imza atdı. Azərbaycan futbol adına hər birimiz üçün yuxu gələ bilər. Azərbaycan klubu Avropa Liqasının 8-də 1 final mərhələsində. Mənə ən çox düşündürən maçdan sonra Qarabağın baş məhcisi Qurban Qurbanovun göz yaşları idi, sevinç göz yaşları idi. Amma o göz yaşlarının altında çox şey yatırdı. Yəni hər birimiz yəni duyğulandıq o göz yaşları ilə. Neysə. Yəni o göz yaşları içərisində əziz dostlar. Yəni çox şey yatır. O göz yaşlarında futbol olmayan bir ölkənin komandası Avropanın İkinci klub turnirinin ən güclü 16 komandası sırasına adını yazdırır. Yəni, Azərbaycan futbol adına çox çətin bir yükü öz çiyinləri üzərində daşıyır Qarabağ və Qurban Qurbanov. Yəni, o gözyaşlarında çox şeylər yatır. Yəni, çox şeylər. Bir daha təbrik edirik Qurban Qurbanovu. Qarabağ klubu futbol rəhbərliyini, yəni futbol klubunun rəhbərliyini, yəni düzgün strategiya, baş məhciyə inanmaq bütün bu uğurların təməlidir. Əlavə şərhə ehtiyac yoxdur. Duyğulanmamaq da əldə deyil. Hər birinizə bu zəfərin sevincini, zövqünü yaşamağı diləyirəm. Təbrik edirəm. Gözünüz aydın olsun. Qarabağ Azərbaycandır. Qarabağın Azərbaycandır. Azərbaycanın da Qarabağı Avroliqada 8-də 1 final mərhələsindədir. Təbriklər bir daha.